Göstərir radio. İl olub 2021, hələ də bizim bəzi bəylərimiz xanımların maşın sürməsini məsələyə çevirirlər. Əslində problem nədir? Qadınların sükan arxasında olması hansı tərəflərdən bizim bəylərimizi narahat edir? Özüm maşın idarə etdiyim üçün bəzi suallara artıq illərdir ki, cavab tapmışam. Amma bəzən bu mövzulara rast gələndə hələ də bəylərin xanımlarla bu mövzuda alıb verəməyəcəyi nədir, onu anlaya bilmirəm. Deməli, qonağım sosial şəbəkələrdə bu mövzuda fəaldır. Bir neçə dəfə statuslarını görmüşəm. Şair Şəhriyar Delgerani. Xoş gəlmişsiniz, şair. Təşəkkür edirəm. Sürücüsüz? Əlbəttə. Maşın idarə edirsiniz? Bəli. Neçə ildir? 10 ildən çoxdur. 10 ildən çoxdur. Bəs qadınlarla bağlı nə hadisə gəlib başınıza, yəni maşın mövzusunda? Yəni, nədən narazısınız? Niyə mən bu mövzunu düşünəndə istədim ki, siz olasınız qonaq? Biri var, qadınlar niyə maşın sürür mövzusu? Bir də var, qadınlar niyə maşın sürə bilmir mövzusu? Niyə qadınlar maşın sürür? Artıq o, sənin də qeyd elədiyin kimi mühafizəkar fikirdir. Mən qətiyyən bunun yanında deyiləm. Mən istəyirəm ki, bütün qadınlarımız maşın sürsün. Bu problem deyil o zaman. Mənim çox yaxşı qadın sürücü olan dostlarım var. Mən onu görmüşəm də, şahid olmuşam da. Yəni, söhbət yəni, mütləq əksəriyyətdən gedir. Yəni, sürə bilmir deyəndə nəyə nəzərdə tutursunuz? Mənə çox maraqlıdır, sürə bilmir deyəndə. Elə şeylər var ki, onlar bütün cəmiyyətə aydındır. Yəni, qadınların Azərbaycanda xüsusilə xanımlarımızın bizim yaxşı maşın sürə bilməmələri, avtomobili yaxşı idarə eləməmələri hamıya məlumdur. Yəni, biz burada durub velosipedi ikinci dəfə icad eləmirik. Yəni, hamı bilir ki, yəni, mən şəxsən öndəki sürücünün qadın və ya kişi olduğunu sezirəm. Yəni, bir kilometrdən hətta. Və sosial şəbəkələrdə yüzlərlə buna dair videolar yerləşdirilib. Yəni ki, Azərbaycanda, dünyanın hər yerində. Qadınlar daha asta sürür, o sizi narahat eləyir. Qadınlarla bağlı çox hadisələr eşitmirsiniz. O barədə yəni razı deyilsiniz ki, qadınlar yəni maşını sürməyə də problem var. Mən yəni dəqiq anlaya bilmədim. Məsələ nədir? Məsələ burasında. Çünki mən narahat deyiləm. Nə qadının maşını sürməsindən, nə bəyin maşını sürməsindən. O ki, qaldı hər hansı bir, belə deyək də, səhvlərə mi deyim, nə bilim, yol verməməkdimi filan. Yəni, bu cür hadisələr olur. Artıq bir sürücü kimi mənim üçün bunlar adiləşib, yəni normal qəbul etməyə başlamışam. Bəzi məsələlərə heç əsəbləşmirəm də. Gəl belə danışaq. Sənin uşaqlıqda oyuncağın nə olub? Oyuncağım kukla, təbii ki, gəlincik. Yəni. Eyni sualı mənə verir zəhmət olmaz. Hə, sizin oyuncağınız nə olub? Avtomobil. Yəni, oyuncağı avtomobil olan bir fərdlə oyuncağı kukla olan bir fərdin yetişməsində nə qədər məqamlar var? Amma şair, mənim eyni zamanda uşaqlıqda oyuncağım həkim gəlincikləri olub, həkim kuklalar olub. O demək deyil ki, mən həkim olmalıydım. Yox, söhbət həkimdən getmir. Söhbət ondan gedir ki, ixtiyari oğlan uşağına, qız uşağına. Onlar, təbii ki, bir silahı gedib bilmirlər. Qızı almırlar, oğlanı alırlar. Hətta, qız uşağının özü də istəmir. Hətta qız uşağı silah istəsə belə, ya maşın oyuncaq istəsə belə, ona qəribə baxırlar ki, bu oğlan üçündür, yəni sən niyə istədin? Yəni, o söhbət yapıdadır, yəni ilkin başlanğıcda oyuncağı belə avtomobil olan və yaxud da ki, biz uşaq vaxtı sanka sürürdük. Hı-hı. Siz bilirsiniz sanka nədir? Əlbəttə bilirəm, mən də sürmüşəm. Yəni, sanka sürürdük biz və yaxud da ki, cığara deyirdik. Cığara. Ha, samakat da var idi, elə onu sürmüşəm. Samakat elə sankadır. Ha. Yəni, oğlan uşaqları lap ibtidaidən buna alışıq olurlar. Amma indi deyirsiz avtomobil ki, çox sonraki mərhələdə tanışlıq. İndi deyirsiniz ki, bu oyuncaq maşınla oynayan oğlanların hamısı mükəmməl sürücüdürlər. Yox, yox, söhbət ondan gedir. O ayrı mövzudur. Söhbət xanımların avtomobilə yaddığından gedir. Yəni, qadınlar hələ də özlərinə yaxın buraxa bilmirlər avtomobili. Digər tərəfdən, gecə saat 2-də getdiyin yerdə maşını təkəri buraxdı. Və yaxud da ki, motorda hər hansı bir problem baş verdi. Yəni, mənim çoxlu sayda tanıdığım xanım dostlarım var ki, onlar bilmirlər hələ şüşəsilərində su hardan tökülür. İstisnalar qaydaları pozmur.
sən bilirsən, mənim digər yaxşı qeyd elədim xanım sürücü dostlarım var. Onlar bilirlər. Amma mütləq əksəriyyətdən danışırıq biz. Onlar onu bilmirlər. Bu problemdir. Yanacaq doldurma məntəqəsində nə qədər zarafatlar var. Siz bir sosial şəbəkədə axtarış verin. Görün nə qədər yəni gülüş hədəfinə çevriliblər bunlar. Yəni bir daha deyirəm, mən qadınlar niyə avtomobil sürür sualı vermirəm. Mən sualı belə verirəm ki, niyə qadınlarımız avtomobil sürə bilmirlər? Yəni əvvəlcə onun yəni istənilən qadına bir sorğu keçirdin. Ki məsələn sən avtomobilinin çəni nə qədər yanacaq tutur? Hətta onu bilməyəcəklər. 60 litr. Yəni o çox xırda məsələləri bilməyənlər, yəni. Mən razıyam, bax, bir yəni, şey deyim. Adətən qadınların qadın maşın satırsa və yaxud da biri gəlib maşın alırsa, orada deyilir ki, məsəl üçün, bu maşını qadın idarə edib. Artıq bu bilirsiniz belə möhür kimidir də. Yəni ki, bu maşının səliqə səhmanına söz ola bilməz də. Yəni sürət həddini burada aşmaq olmayıb filan. Tamamilə əksinədir. Hə, indi dayanın. Bir məsələ də var ki, deyirlər ki, məsəl üçün, hə bu maşını rahat almaq olardı, bunu qadın idarə eləyib. Amma doğrudan da bu məqamla razıyam ki, qadınların heç də maşından yəni başları çıxmır. O maşın o qadını yolda qoya bilər, o qadın o situasiyadan çıxa bilməz. Yəni bu nüanslar var. Amma artıq nəzərə alsaq ki, biz elə dövrdəyik ki, yəni ən adi bir, misal üçün, avtomobillərin hamısı ingilis dilində proqramlaşdırılıb da. Təbii ki, yəni yerli istehsal avtomobil deyil. İngilis dilində proqramlaşdırılıb və orada hər bir şey kəmərlə bağlı, hər bir şey ingilis dilində yazılıb. Yəni, əvvəl nə isə çıxanda, misal üçün deyim də, belə bir 15 il, 20 il bundan əvvəl, bunu yalnız usta həll edə bilirdi. Ustaya getməli idi. Ən adi bir məsələdə belə maşın avtomobil ustaya getməli idi. Amma indi məsəl üçün telefon əlimizdə, orada yazılan bir şeyi vururuq, onun həllini bilirik. Ustaya getməlidirmi, getməli deyilmi, bunun üçün hara müraciət etmək lazımdır. O ki qaldı su. Məsəl üçün maşını avtomobil yuma mərkəzlərinə verəndə sadəcə olaraq mən məsəl üçün xanım olaraq bir vedrə suyu əlimə götürüb o avtomobilə yəni su bakına tökməyim deyə. Mən məsəl üçün avtomobili yuma mərkəzinə verəndə deyirəm ki, zəhmət olmasa oranda kontrol edin. Yəni bu qədər mədəni. Bir şey deyəcəm, Birləşmiş Ərəb Əmirliklərində, yəni gözümün şahidi olduğum yerlərdən misal gətirirəm də. Birləşmiş Ərəb Əmirliklərində, Dubay şəhərində, misal üçün mən şəxsən görmüşəm ki, orada bir şirkət var, taksi şirkəti də elə hava alanından çıxanda, yəni aeroportdan o taksilər artıq durur. Taksilər çəhrayı rəngdədir və xanımlar da, yəni geyimləri, örtüləri çəhrayı ilə mixdə qarışıb uniforma kimi eləyiblər. Yəni orada hamısı qadınlar idarə edir, taksi və təbii ki, taksi də çox məsuliyyətli bir işdir. Burada belə deyil, sən mindin öz avtomobilinə idarə etdin, qəza oldu və ya nə oldu, bir tək sən yəni zərər görürsən də. Burada yəni taksi artıq məsuliyyətdir. Bura böyük minir, yaşlı minir, uşaq minir, birbaşa insanlarla işdir. Yəni bu şeyləri də amma danmaq lazımdır. Onlar axı onun bir məktəbi var, orada bir sənayesi var bunun, formalaşıb. Məsələn, bu məktəb nədir? Sürücülük məktəbi. Təkcə xanımlara aid deyil, kişilərə də aid. Qadın öz başına bugün mənim yoldaşım avtomobil aldı və ya mən özüm işlədim, avtomobil aldım, ona minəcəm, atacam deyə və ya birə sürəcəm, çıxıb gedəcəm deyə bir məsələ olmamalıdır. Təbii ki, bu artıq tək onun həyatından yox, ümumiyyətlə hər bir sürücüyə aiddir. Bu qarşıdakı sənin qabağına çıxan, sənin yolda qarşına çıxan, təbii ki, bu avtomobil zarafat və kiməsə özümü göstərmək, ay mən nə bilim, bahalı avtomobil biraz bunun sürmək, psixologiyasına gedək. Bu olmamalıdır. Mən bu tərəfdən sizlə razıyam. Amma gəlin gedək. Bir dənə də sosial şəbəkələr var da bugün. Biz illərdir ki, sosial şəbəkələrdən istifadə edirik. Mən hələ orada rast gəlməmişəm ki, hansısa, düzdür, qadın da qəza edir. Amma ki, daha çox mənim gördüklərim elə kişilərlə bağlıdır da, Şəhriyar. Əgər Azərbaycanda hər 1000 sürücüdən biri qadındırsa, əlbəttə ki, qəzaların 1% qadına düşür. Yəni, bu sadə primitiv mütənasiblik qanunudur. Bunu biz niyə müzakirə edirik? Mən istəyirəm bunun psixologiyasına gedək. Azərbaycan cəmiyyətində qadın görməmişliyi var? Kişi görməmişliyi də var da. Yox, daha çox. Daha çox, yəni, biz görürük də qadınlar küçədə yeriyəndə, istənilən tutaq ki, biraz rəngarəng və yaxud da ki, qısa geyinmiş bir qadına bir neçə nəfər, məsələn 2 kilometr qadın piyada yol gedəcəksə, bircə olmasa bir 3 nəfər söz atacaq ona. Baxacaq, yəni, piyada gedəndə, bəli, söz atacaq, bəli, piyada, fikirləşəcək. Bu baskıdır da, bu artıq baskıdır, bu psixoloji baskıdır. Hətta piyada gəzən qadına bu qədər baskı varsa, hə,
Ama bu muhafizəkar cəmiyyətdə avtomobil sürən qadına ilkin olaraq kişinin aklına nə çıxır, gəlir? Onda belə çıxır ki, qadınların yaxşı maşın sürməsinə mani olan elə o kişilərdir də. Həm də ola bilər. Sıxışdırırlar, yol vermirlər. Bəli, psixologiyasına mən... Misal üçün, sataşırlar. Bunu, o qadın da necə rahat yəni maşını idarə eləsin ki? Bunu demək istəyirəm. Bunu demək istəyirəm. Digər tərəfdən. Şəriyan, bir də belə bir sual verim də şair. Sizə aid olan bir xanımın avtomobil sürməsini istəyərsiniz? Elə istəyirəm ki, avtomobil sürsün. 100%. Bəs öyrətməyi necə siz öyrədəcəksiniz? Yox, bunun mən... Yox, məktəbli avtomobil... keçəcək, alacaq sürücülüyü. Bir də praktika söhbəti var, Şəriyan. Əlbəttə. Bu məsələ ondan qutarmır. Sən getdin məktəb... O, onun sənət tərəfidir yəni. Bir də praktika, illərin təcrübəsi söhbəti var. Mən düşünürəm ki, bu iş praktika işidir yəni. Bu təcrübə olmalıdır. Mən xarakterc maceraçı adamım. Ona görə də istəyirəm ki, mənim həyatımda olan qadın da cəsarətli olsun. Yəni, mən həmişə nəinki həyatımda olan, ümumiyyətlə də ətrafımda olan dostlarımızdan falan soruşuram ki, velosiped sürə bilirsən, maşın sürə bilirsən, üzə bilirsən. Yəni, bunlar mənim üçün şərtdir. Həndə iştirak, yəni, bərabər olmalıdır da. Yox da, yəni... Biz gedirik. Yəni mən istəyirəm ki, qadın, mən istəyirəm ki, qadın paraşütdən tullanmağı bacarsın. Xüsusilə mənim həyatımda olan qadın. Niyə? Sabah təyyarədə gedəndə qəza vəziyyətində o sağ qalsın. Yəni mən özüm üçün istəyirəm o bu cəsarətli olsun. Və yaxud da ki, mən gedirəm avtomobillə uzaq bir yol, məsələn, gedirik qazağa. 500 kilometrdən çox yol. Siz sürdünüz, o da sizə özümü yaxşı hiss eləmədim. Yolda qalası deyiləm ki. Var belə xanımlarımız. Yəni, cəsarətli olsun. O, mənim istədiyim odur ki, qadınlar əvvəla öz komplekslərlə yaxa qurtarsınlar. Öz azadlıqlarını özləri əldə eləsinlər. Və, belə deyək, yaxşı peşəkar, hər nə harda olurlarsa peşəkar olsunlar. O sırada elə sürücü kimi də. Bizim bir dostumuz yaxşı bir hadisə danışmışdı Almaniyada. Bir konferansda nəsə belə gender məsələlər üzrə söhbətdə gediblər müxtəlif ölkələrdən qadınlar. Salonun hər iki tərəfində güzgü var imiş. İclas başlayıb, müzakirə başlayıb, yarım saat imiş. Hər kəs, heç kəsin diqqəti iclasda deyilmiş. Yəni, oradakı həmin o iclası aparan özü də xanım imiş. Tapıb ki, hər tərəf güzgüdür. Bir tərəfdə oturanlar, o bir tərəfdə görürlər güzgüdə özlərini. Əks tərəfdə oturanlar yenə də həmçinə. Çağırıb, indiriblər pərdələri və daha sonra iclas başlayıb. Bir də belə bir bu şey var da, ümumiyyətlə, yəni deyim biləsiniz ki, ümumiyyətlə, bütün kişilərin xəbəri olsun ki, qadınlar heç də kişilər üçün bəzənmirlər. Qadınlar qadınlar üçün bəzənirlər. Özləri bilərlər. Əgər bir yerə gedəndə, düşünün, deyəcəksiniz ki, orada misal üçün, 5 nəfər əks cinsin nümayəndəsi olacaq. İnandırım sizi ki, heç bir qadın əmək sərf edib, heç də nə gözəl libas axtarışında olacaq, nə bir belə gözəl ən son belə trend makyajın həvəsində olacaq. O sadəcə olaraq biləcək ki, o 5 kişinin içində zatən bir dənə qadın mənəm. Dünya bilirsiniz hansı istiqamətə gedir, Şəhriyar? Biz Azərbaycandan danışırıq. Nə olsun ki? Azərbaycan çox mu geridədir yəni? Azərbaycan da bugün yəni bütün son dünyavi proseslərə qoşulan bir ölkələr sırasındadır. Yəni heç də belə deməyək. Mən cəmiyyətimizin reallığını danışıram. Əgər hansısa kişi ümumiyyətlə istəmirsə ki, ona aid olan bir xanım maşın idarə eləsin, mən buna da hörmətlə yanaşıram. Çox normal bir şeydir. İstəmir. Amma qadını sükan arxasında görüb də ağlından min fikir keçirən, ay qadın onsuz da sürə bilmir, qadın işi maşın işi deyil, ay nə bilim, onda aşpazlıq işi də kişi işi deyil də, Azərbaycan miqyasında götürək yaxşı, dünyanı qatmayaq bura. Onda kişi də mətbəxtdə nə işi var, kişinin qazan tava arxasında nə işi var? Mən düşünürəm ki, cəmiyyətin siması olan insanlar ümumiyyətlə Facebookda yazdığı statuslarda çox diqqətli olmalıdırlar. Ki, yanlış anlaşılmasın və ümumiyyətlə bilirsiniz də, bir kütlə də var ki, oturub məhz populyar cəmiyyətdəki insanları güdürlər ki, görsün ki, o nə yazacaq ki, mən onun yəni səhvini tutum və yaxud da onu gözdən salmaq üçün hansısa bir bəhanələr seçim oradan özümə. Bax, qadınlarla bağlı, misal üçün də bu qadınların maşını idarə etməsi ilə bağlı yazırsınız. Mən görəm ki, orada bir çox xanımlar, eyni zamanda bəylər də yəni olur, müxtəlif insanlar da reaksiyalar verirlər. Bir nəfər xanım idi, elə deyəsən sizin şərhə yazmışdı. Biraz uzunuydu, onu ona görə burdan çıxartmışam, istəyirəm oxuyum. Yazır ki, heç biri doğru deyil. Doğru olanlar aşağıdakı kimidir. Kişilər maşını pis sürür,
deyəsən bu da qadın-kişiyə münasibətlərinə aparır. Kişilər maşını riskli sürür, kişilər elə bir video oyun oynayırlar, kişilər maşını düz adamın üstünə sürür, kişilər qəza şəraiti yaradır, avto qəzalar törədənlər və qəzalarda həyatını itirənlərin 90% kişilərdir, kişilər maşında söyüş söyür, kişilər maşından başını çıxarıb çölə tüpürür, kişilər avtosalonun içində sigaret çəkir, kişilər zibili maşından çölə atır, xanım sürücülərə sataşır, onları çaşdırır, arxalarınca düşür, spirtli içki qəbul edib sükan arxasına keçirlər, yol qaydalarına əməl etmirlər. Haqlıdır. Mən əsasən deməli elə statusları biraz yarı zarafat, yarı ciddi yazıram. Orada reaksiyalarda aqressiv olanlar kimlərdir? Məsələn, sən oraya o statusa çox adekvat münasibət göstərdin. Bundan əvvəlki bir hansı bir statusa da çox mülayim münasibət göstərmişdin. Niyə? Çünki sən avtomobil idarə edə bilirsən. Daha səndə bu kompleks yoxdur. Aqressiv olanlar kimlərdir? Sürücü olmaq istəyib də ola bilməyənlər başlayırlar çox aqressiv olmağa. Sürücü olmaq istəyir, ya avtomobil ala bilmir, ya da kimsə evdə icazə verə bilmir. Vermir buna avtomobil sürməyə. Çox aqressiv olur. Yəni elə bilir ki, mən buna icazə vermirəm avtomobil sürməyə. Git sür də. Sən həyat yoldaşın, qardaşın, atan icazə vermirsə, məndən niyə aqressiyasını çıxırsan? Bir, onlar da aqressiv olanlar, bir də gerçəkdən avtomobil sürə bilməyənlər. Avtomobil sürə bilənlər, öz zəhməti ilə avtomobil alanlar, öz bilgisi ilə sürücülük vəsiqəsi alanlar çox adekvatlar, gülüb keçirlər, yəni bilirlər ki, burada bir zarafat var. Bəli, arxayınlıqdır, arxayınlıq. Kim ki doğrudan da özündə bilirsə ki, bu işi yaxşı bacarmır, mən düşünürəm ki, o nə iş olur olsun, o adımı atmamaq lazımdır. İnsan biraz da öz nəfsini bastalamalıdır da. Xalam qızında maşın var, mən də maşın sürməliyəm. Rəfiqəmdə maşın var, mən də maşın sürməliyəm. Bu həmçini də oğlanlara da aiddir. Azmı oğlanlar eşitmişik? Misal üçün, mən eşitmişəm. Oğlan var, deyir ki, avtomobil idarə etmək mənlik deyil. Mənim ki, taksi çağırmaqdır. Əlbəttə, ya da sabah imkanım olanda sürücü tutacağım özümə. O sürücü ilə yəni, davam edəcəm. Ümumiyyətlə, mən özüm yəni, avtomobil sürməkdən xoşum gəlmir. Qabiliyyətdir, sürücülük. Mən avtomobilim dəfələrlə olub. Məsələn, yoldaşlar deyiblər ki, bu maşını sən nöşə almasan ki, qalıb orada. Elə olub, aylarla mən avtomobilə yaxın getməmişəm. Sevmirəm. Yəni, olub, daha gənc vaxtlarımda, yeniyetmə vaxtlarımda bir həvəs olub ilk vaxtlarda. Amma mən çoxdandır, 4-5 ildir mən avtomobil sürməyi sevmirəm, heç sevmirəm, yoruluram. Yəni, bu ayrı məsələ. Bir də avtomobil sürmək həm də yolu görməkdir, yolu görə bilməkdir. Məsələn, məni çağırsalar buradan Heydər Əliyev mərkəzinə, mən artıq olduğumuz yerdən və yaxud da ki 28-də 28 may metrosuna mən çağırsalar Heydər Əliyev sarayı ətrafına mənim avtomatik 4 marşrutum var beynimdə. Mən onu yuxarıdan təyyarə baxışı deyirlər də onu görürəm, yolu görürəm və özümü görürəm hansı yollarla gedib hara çıxacağım. Amma nə qədər qadınlarımız bunu görür? Bilirsən niyə görə bilirəm? Çünki mən piyada o qədər getib gəlmişəm o yollar. Gecə, gündüz, fərqi yoxdur. Amma bizim qadınlarımız hansı saydasız, məsələn, yiyib içib gecə saat 2-də piyada 28-dən Nərmanova gələ bilir. Yoxdur belə bir azadlıq onlarda. Qadınların yaxşı avtomobil sürməsi onların bütün mənalarda azadlığından keçir. Yaxşı maşın idarə edən, misal üçün, xanım dostlarınız var. Onların maşınında belə rahatça oturub bir uzun bir yol gedə bilirsiniz də? Yəni, yata bilərsiniz idarə etdikləri maşında. Ayətəl kürsü oxuyub gedə bilir. Yata bilərsiniz uzun yol gedəndə o maşında. Amma bir kişi idarə edən maşında yata bilirsiniz? Əlbəttə. Mənim maşını bu vaxta qədər 4 dəfə vurublar. Qadın tərəfindən. 4-ü də qadın tərəfindən vurulub. Ops. Yəni, nəinki burada, İstanbulda da qadın vurub mən maşınımı, Kiyevdə də qadın vurub, 2 dəfə də burada vurub. Aa, bu sən zəif tərəfindir də, ona görə at bu fikri başından. Mən deyirəm, bax, bir insan nədən İzləyir. Ehtiyat eləyir, onun başına gəlir, at bu fikri başından. Bax, burada da qərar verir, qadınlar yaxşı maşını idarə eləyir, bundan sonra sənin sürdüyün, idarə etdiyin avtomobilə heç bir qadın toxunmayacaq, mən sənə əmin eləyirəm. Yəni, orada da bir kompleks var, amma həqiqətən də arzu olaraq mən deyirəm ki, Azərbaycan cəmiyyəti adekvat olsunlar qadınlara qarşı bütün sahələrdə, o cümlədən avtomobil məsələsində. İcazə versinlər, qadınlar öyrənsin bunu, yaxşı sürsünlər. Yəni, rahatlıqdır, lüksdür. Bütün insanlar istəsə, onlardan nəsə alınar.
yetər ki istəsinlər. Bura qadınlarımız da aiddir, kişilərimiz də aiddir. Qadınlarımıza isə xüsusilə demək istəyirəm ki, bir avtomobil sükanına oturduğunuzda, avtomobil idarə etdiyinizdə bütün fikirləri beyninizdən atın, sadəcə özünüzü sürücü kimi görün. Qadın kimi deyil də sürücü kimi görün. Düşünürəm ki, o zaman siz həm yaxşı örnək olacaqsınız, həm yaxşı sürücü olacaqsınız. Da bir də bizim bu mövzuları müzakirə etməyimizə ehtiyac qalmayacaq. Göstərirdi radio.